Mən Səmədov Vahid Şahbabaoğlu, Şirvan şəhər sakini, şəhid ailəsiyik. Qarabağ uğurlarında qardaşımı itirmişik, Səmədov Talih Şahbabaoğlu. Bugünkü günə qədər nə öldüsü var, nə dirisi var. İtkin düşmüş qardaşım. Və nahiyyətlər olsun ki, əlimizin rənci ilə, halal zəhmətimizlə, heç bir dövlətdən ehtiyacımız olmayıb, ölümümüzdən istifadə eləməmişik. Əlimizin rənci ilə köpüyü köpüyün üstünə qoymuşuq, anamız nəvəsinə yurd alıb. Bu da mənim əlimdə rəsmi olan sənədlər. Təəssüflər olsun ki, Şirvan şəhərində məmur, Nağib Vüqar vaxtı ilə restir xidmətində, torpaq şöbəsində baş mühəndis işləyərək, vəzifəsindən istifadə edib, özünə saxta sənəd əldə edib, sonra keçib Şirvan şəhər baş memarı işləyərkən, yəni də o da saxtalıq üstündə işdən azad edilib, neçə dəfələrlə beləsinə insanlar da, mən kimi insanlar da əziyyət çəkir həyatda, qurban olmuşuq buna. Xahiş edirəm, bu əlimdə o məmur olan rəsmi sənədim ola ola, mən nə görə həyatda qurbanlara çevrilmişəm. Xahiş edirəm, bunun haqqında ölçü götürülsün. Beləsinə məmurlar çöldə yox, qazamatda oturmalıdırlar. Hal-hazırda harada işləyir? Hal-hazırda Neftçilər rayonunun baş memarıdır. Şirvan şəhərini xaraba qoyub, alt-üst eləyib. İndi Neftçilər rayonuna gedib ora alt-üst eləyib, xaraba qoymağa gedinmi? Mən 2013-də rəsmi surətdə alqı-satqı qoyulan bir vətəndaşdan torpaq almışam. 2016-dən 2018-in noyabrın 10-una qədər də bunların məmurları Nağib Vüqarın qurbanına çevrilmişəm. Mənim heç bir imkanım olmadığı üçün bu məhkəmə salonunda vəkil tuta bilməmişəm, hüquqlarımı təmin etdirməmişəm. Nağib Vüqarı vəzifəsindən, pulundan istifadə edib, əlində saxta sənəd olurlar, 2 il müddətində məni məhkəmə salonunda sürdürlər. Anamı 2 il müddətində məhkəmə salonunda ürəyim partladı bildirib bir insan. Və bunun əlində heç bir rəsmi sənəd olmayalım. Mən nətər Dövlət Əmlak Komitəsinin çıxarışı ilə bu mənə üstünlük gəlir. Özü vaxtı ilə Şirvan şəhərində, restir xidmətində baş memar işləyib. Əm 94-cü ilin rəsmi sənədi bunun əlində varsa, bir günə kimi o niyə görə özünə çıxarış və katastr aldırmıyor bir yurduna? Üzümü tıran cənab nazir Fikrət Məmmədova. Xahiş edirəm sizdən, Ziyə Əliyev nə maddi marağı var idi ki, 2 il prosesində 3 dəfə bunu ekspertiz elətdirib. Bəyəm, ekspertizlə rəyə dəyişilərmiş. Niyə görə dəyişilir? 3 dəfə. Bunun məmur, Neftçilər rayonunun baş memarı Nağib Vüqar Fərhad oğlu, Şirvan şəhər məhkəməsinin Ziyə Əliyev hakimi Əlbir olub, bu torpağı mənim əlimdən alıb, Babayev mafiyyətə satmaq istəyirlər. Əlimdə rəsmi olan sənəd. Əgəmlər, bu mənim əlimdə sənəd, rəsmi sənəd saxtadsa, onda belə çıxır ki, Kərəm Həsənovun Şirvan şəhərində 13 sali Əmlak Daşınmaz Komitəsinin idarəsi saxtadır. Xahiş edirəm, saxtalığı üzə çıxsın və məhkəməyə cəlb olunsunlar bunlar. Daxili İşlər Nazirindən, Baş Prokurorluqdan, Cənab Prezidentimizdən, birinci xanım, vice prezidentimiz Mehriban xanımına xahiş edirəm, bu işdə mənə köməklik eləsinlər. Cinayətkar öz cinayətinə cəlb olunsun. Nağib Vüqarın, tək mən deyirəm bu sənədlə məhkəməyə eləməyi, qurbanları. Bir neçə qurbanları var burada. Gəlsin, mən sübut deyiləyim ona. Məhkəmə prosesində neçə dənə Vüqarın saxta sənədi var. O da saxta sənəd üzrə Şirvan şəhər baş memarla işləyərkən, onun saxta sənədi əlində tutulmağına görə işdən azad edilib. Nətər işdən saxta sənədə işdən azad edilən insan Neftçilər rayonunda baş memarla işləyər. Kimdir bunun arxasında dayanan qüvvə? Üzə çıxsın, xahiş edirəm. Prezidentimizə özümü tutub xahiş edirəm. Şəhid ailələrinin adına xahiş edirəm. Vice prezidentimiz Mehriban xanımına xahiş edirik. Baş prokurorluğundan xahiş edirəm. Bu işin axırına çıxılsın. Aralaşdırılsın, obyektiv aralaşdırılsın və cinayətkar cinayətinə cəlb olunsun. Beləsinə aşağıda fəhlə sinifi qurbanlara söyrülməsin. Yoldaş Mehtərəm Prezidentimiz bütün şəhid ailələri onu dəstəkləyir, arxasında dayanır. Ona görə ki, bütün şəhid ailələrin evlə, eşiqlə, bütün təminatı ilə dəstək olub, Prezidentimiz bütün ailələrə, şəhid ailələrinə dəstək olub. Biz də onun arxasında dayanıb əl salırıq, sağ olsun. Hörməti artıq olsun ki, bu cünlə Qarabağ uğrunda döyükdə hələk olanların, itkin düşənlərin, Qarabağ uğrunda əlillərin hamısı maşınla, evinə işinlə, təəssüflər olsun ki, Şirvan şəhər məhkəməsinin hakimi Ziyə Əliyev, Nağib Neftçilər rayonunun baş memarı Nağib Vüqar Fərhad oğlu ilə əlbir olub belə insanların əlindən torpağın və əllərdə saxlayıblarımızın.
Xahiş edirəm, bu obyekti var araşdırılsın, cinayətkar cinayətinə cəlb olunsun. Sizdən xahiş edirəm, yoldaş prezident. Bu işlərə obyekti var araşdırılsın, haqq ədalət öz yolunu tapsın. Cənab prezident, Ziya Əliyevdən Nağıyev Vüqar, ikinci Qarabağ müharibəsinin Şirvanda başlamağını istəyirlər. Mənim uşaqlarıma, əlin qana, mənim uşaqlarıma qana çalxalamasınlar.